son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Sentyabrın 27-sindən etibarən Ermənistan tərəfindən Azərbaycan ərazilərinə 30 mindən artıq mərmi atılıb. Redaktor Az xəbər verir ki, bunu Hikmət Hacıyev müharibə zamanı ermənilərin Azərbaycan vətəndaşlarına vurduqları ziyanın qiymətləndirilməsinə həsr olunan mətbuat konferansında bildirib. Onun sözlərinə görə, Ermənistan Silahlı Qüvvələrinin hücumları nəticəsində sentyabrın 27-sindən noyabrın 10-una dək 93 mülki şəxs qətlə yetirilib, 400-dən artıq şəxs yaralanıb. Ermənistanın Sasna Tisrer Terrol Təşkilatının lideri Jrayr Səfilyan Kəlbəcər rayonunun Azərbaycana verilməsini pozmaq məqsədilə təxribat hazırladıqlarını bəyan edib. Konkret az xatırladır ki, Qarabağla bağlı əldə edilmiş razılaşmalara əsasən ermənilər noyabrın 15-nə dək Kəlbəcər rayonunun ərazini tamamilə tərk edərək onu Azərbaycan nəzarətinə verməlidir. Rayonun Azərbaycan nəzarətinə verilməsinə bir neçə saat qalmış Sasna Tisrer qruplaşması Kəlbəcərə kütləvi avtoyürüş təşkil etməyə çağırıb. Avtoyürüş noyabrın 14-ü səhərə təyin edilib və onun haqqında məlumatlar sosial şəbəkələrdə fəal şəkildə yayılır. İstisna deyil ki, avtoyürüş bahanəsi ilə təşkilat üzvləri Rusiyanın sülh məramlarına və Azərbaycan hərbçilərinə qarşı təxribatlar, terror aktları hazırlayırlar. Onu da xatırladaq ki, Sazna Tisrer silahlı qruplaşması 17 iyul 2016-cı il tarixində Yerevanın post patrol xidməti alayının binasını ələ keçirmiş, girov götürmüş və prezident Serj Sarkisyanın istifasını tələb etmişdi. Bütün yaraqlılar terror aktından 2 həftə sonra hakimiyyətə təslim oldular. Lakin Paşinyanın hakimiyyətə gəlişi ilə alayın silahlı işğalında iştirak edən bütün terrorçular həbsdən azad olundular. Sazna Tisrer silahlı qruplaşması isə siyasi partiya kimi qeyd alındı. Ermənistanın baş naziri Nikol Paşinyan ölkənin ictimai televiziyasına müsahibə verib. O müsahibəsində Şuşanı itirmələri ilə bağlı suallara da cavab verməli olub. Şuşanı qaytarmaq üçün iki cəhd etdik, lakin ikisi də uğursuz oldu. Paşinyan həmçinin Şuşanın itirilməsi ilə bağlı yayılan fikirlərə də münasibət bildirib. Şuşanın itirilməsini biləndə mənə 50 döyüşçümüzün hələ də orada olduğu barədə məlumat verildi. Məlumat verən şəxslə əlaqə qurmağı xahiş etdi və sonra onun Şuşada deyil Xan kəndində olduğu bilindi. Ermənistanın Azərbaycandakı işğal olunmuş ərazilərdə yaratdığı keçmiş separatçı rejimin başçısı Arayik Artunyan Rusiyanın sülh məramlı qüvvələrinin koordinasiyası ilə Qarabağdakı döyüş əməliyyatları zamanı ölənlərin cəsədlərinin mübadiləsini başladığını açıqlayıb. Yeni Sabah az xəbər verir ki, bu barədə RIA Novosti məlumat yayıb. Bugün əvvəlcədən əldə edilmiş razılaşmalara uyğun olaraq ölənlərin cəsədlərinin mübadiləsi prosesi başladı. Mübadilə Rusiya Federasiyasının sülh məramları missiyasının Beynəlxalq Qırmızı Xaç Komitəsinin koordinasiyası ilə həyata keçirilir deyə Artunyan Facebook hesabında yazıb. Əskərlikdə bayrağın mənasını, müqəddəs bir əmanət olduğunu ən yaxşı siz bilirsiniz. Şükürlər olsun ki, Türk ordusunun heç bir birliyinin bayrağı son əskəri can vermədən torpağa düşməyib. Bu gündə siz əldə etdiyimiz qələbələrlə şanlı əcdadın, şanlı nəvələri olduğunuzu hər gün yenidən sübut edirsiniz. Belə bir ordunun komandanı olmaqdan daha böyük şərəf, daha böyük qürur yoxdur. Oxu.com xəbər verir ki, bu fikirləri Prezident Rəcəb Tayyip Erdoğan Türkiyənin Tekirdağ vilayətinin Çorlu rayonunda keçirilən 41-ci komanda briqadası komandirliyinin mükafatlandırılması mərasimində çıxışı zamanı bildirib. Türkiyə Prezidenti deyib, vətənimizə, bayrağımıza, anamıza göz dikən hər kəs bilməlidir ki, onları acı sonluq gözləyir.
Rusiya Prezidenti Vladimir Putin Dağlıq Qarabağda humanitar məsələlərin həlli məsələsi üzrə video toplantı keçirib. Redaktor Az Xəbər verir ki, Putin bundan sonra Dağlıq Qarabağ münaqişəsi ifadəsinin işlənməsinə ehtiyac olmadığını bildirib. Ümid edirəm ki, biz artıq bundan sonra Dağlıq Qarabağ münaqişəsi ifadəsindən istifadə etməyəcəyik. Tezliklə digər məsələləri müzakirə etməyə davam edəcəyik. Onlardan biri əlbəttə daha əhəmiyyətlidir deyə Putin humanitar mövzuya diqqət çəkib. O bildirib ki, Dağlıq Qarabağın mülki əhalisinin əlavə yardıma ehtiyacı var. Rusiya prezidenti həmçinin vurğulayıb ki, Dağlıq Qarabağda atışma və toqquşmalar tamamilə dayandırılıb. O deyib ki, Dağlıq Qarabağda ölənlərin sayı 4000-dən çoxdur, yaralıların sayı isə 8000-i ötüb. Putin Rusiya Federasiyasının Dağlıq Qarabağdakı vəziyyətə humanitar reaksiya verməsi üçün qurumlararası humanitar yardım mərkəzinin yaradılmasını təklif edib. O, bu mərkəzə beynəlxalq dəstəyin də olacağını ümid etdiyini vurğulayıb. Sonda Putin bununla bağlı fərman imzalayıb. Fərmana əsasən humanitar yardım mərkəzinə Fövqəladə Hallar Nazirliyi, Xarici İşlər Nazirliyi, Federal Təhlükəsizlik Xidməti daxil ediləcək. Təşkilatı məsələlər isə Müdafiə Nazirliyinə həvalə olunub. Ümid edirəm ki, mərkəzin fəaliyyəti bütün bu strukturlar tərəfindən tam dəstəklənəcək. BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığı UNESCO ilə də konstruktiv tam hüquqi bir iş qurmaq lazımdır. Müstəqil Dövlətlər Birliyinin də dəstəyinə və töhfəsinə ümid edirik. Bu vacib işin bütün mümkün iştirakçıları ilə sıx qarşılıqlı əlaqə saxlayacağıq, deyə Putin qeyd edib. Noyabr 2020-ci il tarixdə penitensiyar xidmətin həbsxanasında cəza çəkən məhkum Fəxrəddin Abbasov saxlanıldığı kamerada intihara cəhd etmiş. Həbsxana əməkdaşları tərəfindən dərhal müəssisənin tibb sanitariya hissəsinə keçirilmişdi. İlkin təcili tibbi yardım göstərilməsinə baxmayaraq, onun həyatını xilas etmək mümkün olmayıb. Bu barədə Oxu.com-a penitensiyar xidmətdə məlumat verilib. Bildirilib ki, o həbsxanada saxlanıldığı son dövrlərdə ordumuzun uğurlu əks-hücum əməliyyatlarını və torpaqlarımızın azad edilməsi xəbərlərini hiddətlə qarşılayıb. Şuşa şəhərinin işğaldan azad olunmasından isə dərin psixoloji sarsıntı keçirib və özünə qəsd etməyə əl atıb. Qeyd edilməlidir ki, Abbasov Ermənistan xüsusi xidmət orqanları ilə əməkdaşlıq edərək dövlətə xəyanət etdiyinə, ölkəmizin ərazi bütövlüyünə qarşı milli ədavətin qızışdırılmasına yönəlmiş cinayət əməlləri törətdiyinə görə azadlıqdan məhrum edilib. Faktla bağlı prokurorluq tərəfindən araşdırma aparılır. Hərbi nəqliyyat aviasiyası 3 gün ərzində Dağlıq Qarabağa 1100 nəfərdən çox Rusiyalı sülh məramları aparıb. Redaktor Az Xəbər verir ki, bunu Rusiyanın müdafiə naziri, ordu generalı Sergey Şoygu, Prezident Vladimir Putinin Dağlıq Qarabağda humanitar məsələlərlə bağlı keçirdiyi onlayn görüşdə deyib. 3 sutka ərzində 73 təyyarə reysi həyata keçirilib, 1100 hərbiçi, 168 texniki vasitə daşınıb. Rusiya aerokosmik qüvvələrinin hərbi nəqliyyat aviasiyası tərəfindən texnika və materialların daşınması sutka ərzində 25 uçuş göstəricisi ilə davam etdirilir. Şoyğunun sözlərinə görə, Rusiya sülh məramları missiyasının Dağlıq Qarabağdakı müşahidə məntəqələrinin yerləşdirilməsi şənbə günü başa çatacaq. Sülh məramların daha bir məntəqəsi Dağlıq Qarabağın şimalında yerləşdirilib. Sabah sözü gedən ərazidə daha 8 postun yerləşməsini başa çatdırmağı planlaşdırırıq, deyə Şoyğu bildirib. O əlavə edib ki, Xankəndi və Şuşada 4 müşahidə məntəqəsi quraşdırılıb. Bu gün isə Cənub məsuliyyət zonasında müşahidə məntəqələrinin yerləşdirilməsi başa çatdırılacaq. Bu zonada ümumilikdə 9 məntəqə olacaq. Ermənistanın baş naziri Nikol Paşinyanın arvadı 13 qadınla bərabər
Qarabağla döyüşmək üçün Erato adlanan silahlı dəstə yaradan Anna Akopyanın hazırda harda olduğu maraq doğurur. Bəzi mənbələr onun artıq İrəvanı tərk etdiyini bildirir. Pravdas xəbər verir ki, Anna Akopyan barəsində söylənilərə cavab verib. Bilirəm ki, çoxu mənim harda olduğumla maraqlanır. Biz əvvəlki kimi öz mövqeyimizdəyik. Bu mövqeyini qorumaq bizə həvalə olunub. Diversantları buradan buraxmamalı, zəruri halda onları zərərləşdirməliyik. Bilirəm ki, bunun qadın işi olmadığı deyilir. Amma məhz indi qadınların ön cəbhəyə niyə getdiyi sualına cavab axtarmağın vaxtıdır. Anna Akopyan bildirir ki, təyin olunmuş müddətdən sonra o da geri qayıdacaq və peşəkar hazırlığı davam etdirəcək. Ona görə ki, yenə zərurət yaranarsa, biz kişiləri təkcə mənəvi olaraq dəstəkləməyək, həm də onlarla bərabər vuruşa bilək. Döyüşə getdiyini heç kəsə deməyib. Yeni Sabah az xəbər verir ki, bunu Qaynar infoya açıqlamasında xalq artisti Əlinur Şəhid oğlu baş leytinan Rövşən Nurzadədən danışarkən deyib. Aktyorun sözlərinə görə onun döyüşə getdiyini ancaq məhlədə dostları bilib. Məhlədə deyib ki, mən də döyüşə getməliyəm. Burada qalmağa ixtiyarım yoxdur. Sonuncu döyüşdə Şuşada həlak olub. Cavan ailəsi və iki uşağı var. İkinci Fəxri xiyabanda dəfn olunacaq. Ölüm xəbərini axşam aldıq. Əlinur qeyd edib ki, Rövşən Nurzadə 9-cu sinifdə oxuyanda evdən qaçaraq Ağdama cəbhəyə gedib. Onu görüb gətirib Sumqayıtda məktəbə təhvil vermişdilər. İqtisad Universitetini bitirəndən sonra mən hərbiçi olacam deyə akademiyanı bitirdi. Oxuyub Ağdama getdi. 10 il Ağdamda tağım komandiri oldu. 45 yaşı vardı. Ehtiyatda olan zabit idi. Qeyd edək ki, Akademik Milli Dram Teatrının aktyoru xalq artisti Əli Nurun oğlu baş leytinan Rövşən Nurzadə Qarabağ uğrunda müharibədə şəhid olub. Allah rəhmət eləsin.